Prezident İlham Əliyev fevralın 19-da İndoneziya Parlamenti Nümayəndələr Palatasının sədri müavini Fahri Hamzahın başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Dövlətimizin başçısı Azərbaycan-İndoneziya iki tərəfli əlaqələrinin yüksək səviyyəsindən məmnunluğunu bildirdi. Ölkələrimiz arasında qarşılıqlı anlaşmanın və dəstəyin olduğunu vurğuladı. Prezident İlham Əliyev Azərbaycan-İndoneziya ilə əlaqələri siyasi, iqtisadi, sərmayə qoyuluşu, mədəniyyət, turizm, təhsil, o cümlədən parlamentlərarası əməkdaşlıq və digər sahələrdə daha da inkişaf etdirməkdə maraqlı olduğunu bildirdi. Ölkələrimiz arasında əməkdaşlığın daha güclü formatının yaradılmasının zəruriliyini qeyd edən dövlətimizin başçısı İndoneziya Parlament Nümayəndələr Palatası üzvlərinin Azərbaycana səfərinin uğurlu olacağına və əlaqələrimizin genişləndirilməsi baxımından mühüm əhəmiyyət daşıyacağına ümidvar olduğunu dedi. İndoneziya Parlamenti Nümayəndələr Palatasının sədr müavini Fahri Hamza təmsil etdiyi qurumun Azərbaycanın parlamenti ilə əməkdaşlığı genişləndirməkdə maraqlı olduğunu dedi. Artıq Bakıda Azərbaycan-İndoneziya parlamentlərarası dostluq qrupunun yaradıldığını vurğulayan qonaq belə bir qurumun Jakartada da yaradılacağını dedi. Fahri Hamza parlamentlərarası dostluq qrupunun fəaliyyətinin ölkələrimizin əməkdaşlıq əlaqələrinin genişləndirilməsi işinə xidmət edəcəyini bildirdi.